بسم الله الرحمن الرحيم. Dinsizlərin sosial şəbəkələrdəki qruplarına girmək. Bunun hökmü nədir? Yəni ateistlərin, deistlərin və s. dinsizlərin sosial şəbəkələrdə, internetdə onların qruplarına girməyin hökmü nədir? Bu məsələ də həmsinin dinsizlərlə bir arada sıravi insanların əyləşib müəyyən mövzuları müzakirə etməsi də icazəli deyildir. Xüsusən də biz bilirik ki, ateistlərin əksəriyyəti qarşısındakı insanın dini yaxşı bilmədiyini bilir və onlar özləri də dini yaxşı bilməsələr də sadəcə dini bilməyən insanların, dindən anlayışı olmayan sıravi insanların onlarla söhbətdən qəsdləri yalnız və yalnız onları şübhəyə salmaqdır. Ona görə də buna səbəb olmaq doğru deyildir və bu cür dinsiz insanlarla oturub söhbət etmək doğru deyil. Halbuki onların məqsədləri həm şübhə yaymaq, həm dindarlarla istehza etmək, həm onları məsxərəyə qoymaqdır ki, bu cür söhbətlər yalnız mütəxəssislərin və bu sahədə təcrübəsi olan şəxslərin edəcəyi bir əməldir. Ona görə də Allah Teala Quran-ı Kərimdə buyurur ki, وَقَدْ نَزَّلَ عَلَيْكُمْ فِي الْكِتَابِ أَنْ اِذَا سَمِعْتُمْ آيَاتِ اللَّهِ يُكْفَرُ بِهَا وَيُسْتَهْزَأُ بِهَا فَلَا تَقْعُدُوا مَعَهُمْ حَتَّى يَخُوضُوا فِي حَدِيثٍ غَيْرِهِ إِنَّكُمْ إِذًا مِثْلُهُمْ إِنَّ اللَّهَ جَامِعُ الْمُنَافِقِينَ وَالْكَافِرِينَ فِي جَهَنَّمَ جَمِيعًا الآية. Allah kitabda sizə nazil etmişdir ki, Allahın ayələrinin inkar edildiyini və onlara istihza olunduğunu eşitdiyiniz zaman günahkarlar başqa bir söhbətə keçməyincə onlarla bir yerdə oturmayın. Yoxsa siz də onların tayı olarsınız. Şübhəsiz ki, Allah bütün münafiqləri və kafirləri cəhənnəmdə toplayacaqdır. Ən-Nisa surəsi 140-cı ayə. Eləcə də bu mövzuda savadı olmayanların danışması, onların qruplarına girməsi icazəli deyildir. Yuxarıda İbn Bəz rahmallahın sözünü qeyd etmişdik ki, iki şərt olanda hər kəsə vacib olur rədd vermək. Bundan məqsəd də qeyd etdi ki, elm tələbələrinə və sıravi insanlar bura daxil deyil. Çünki sıravi insan danışsa, rədd versə, elmi olmadığı üçün özü də şübhəyə düşə bilər. Ona görə də məsələlərə düzgün yanaşmalıyıq, alimlərin sözlərini düzgün başa düşməliyik. Həmin alim o sözü elm əhlinin, elm tələbələrinin, ilahiyyatçıların qabağında deyib sıravi insanlara yönətməmişdir. Ayəyə diqqət yetirsək, Allahın ayələrinə istehza edənlərlə bir arada olanların məclisində oturanlar, oradan uzaqlaşmayanlar onlara qarşı çıxıb, onların batil sözlərini inkar etməyənlər haqqında Allah Teala buyurur, İnnəkum idən mitluhum. O zaman siz də onların tayı olarsınız. Nə deyir? O zaman siz də onların tayı olarsınız. Doğrudan da onların məqsədi yalnız müsəlmanlara şübhə salmaq və Allahın ayələri ilə istehza etmək, dini məsxərəyə qoymaq və s.dir ki, bununla da müsəlmanın qəlbinə şübhə salmaq qəsdini güdürlər. Ona görə də onların tayı olmamaq üçün onlar fələ təqudu məhum. Allah təala buyurur ki, onlarla oturmayın. Sonra isə buyurur ki, innəkum idən mitluhum. O zaman deyir, yoxsa siz də onların tayı olarsınız. Həmsinin daha bir mövzu, şübhəli şeylərdən çəkinmək dedikdə isə, yəni şübhələrdən çəkinmək dedikdə, şübhəli şeylərdən iki şey məsələ nəzərdə tutulur ki, biri var ki, haramlardan, yəni şübhəli olan haramlardan çəkinmək, biri də var, bəzi şübhəli əməllər var ki, insan dinini qorumaq üçün, yəni insan şübhələrdən çəkinməsi. Biz insanın haramlardan və şübhələr, yəni insanın dinini qorunmaq məqsədi ilə haramlardan çəkinməsindən deyil, yəni sırf hansı ki buna şəriətdə vara deyilir, insan dinini qorunmaq üçün yeməyinə, içməyinə fikir verir və halala, harama fikir verir ki buna vara deyilir, bizim mövzumuz bu deyildir. Bizim mövzumuz şübhəli şeylərdən çəkinmək dedikdə, bizim mövzumuz insanın etiqadi məsələlər və s. məsələlərdir ki, bu haqq və batil adına çıxarılan şübhələrdən danışırıq. O şübhələr ki, insanın düşüncəsinə, dininə, əqidəsinə və əxlaqına təsir edir. Bu məqamda daha bir mühüm, olduqca mühüm bir məsələyə diqqət yetirmək istəyirəm şübhələr mövzusunda. Bu da demək olar ki, söhbətimizin ən mühüm hissələrindən biridir. O da
alimlərin İslam alimlərinin şübhələrdən çəkinməsi, şübhələrdən qorunması haqqında sözləridir ki, bunlardan da bəzilərini qeyd etmək inşallah ki faydalı olardı. Məsələn İbn Abbas radiyallahu anhu, Allah ondan razı olsun, deyir ki, rəvayət olunur ki, o belə demişdir. Mənim üçün yer üzündə qədərlər firqəsi qədər nifrət etdiyim bir tayfa yoxdur. Hansı ki, gəlib mənimlə qədər mövzusunda mübahisə edirlər. Bu, ona görədir ki, onlar Allahın qədərini bilmirlər. Halbuki, Allah etdiklərindən sorğu-sual olunmaz, onlar isə sorğu-sual olunacaqlar. Və həmsinin Süfyan Əs-Səvri, Allah ona rəhmət etsin, demişdir. Hər kim bildiyi halda bir bidət əhlinə qulaq asarsa, o Allahın qorumasından çıxar və öz nəfsinə həvalə olunar. Həmçinin o demişdir. Hər kim bir bidət barədə eşidərsə, o onun barədə öz yoldaşlarına danışıb, onların qəlbinə həmin bidəti, yəni şübhəni salmasın. Bu sözləri İmam Zəhəbi Siyar Aləmin Nübələ əsərində nəql edir və sonra isə buyurur ki, Sələf imamlarının əksəriyyəti şübhələrdən çəkinmək barədə bu cür sözlər demişlər və sonra isə onun məşhur sözünü deyir ki, Əş-şübuhatu xattafə vəl-qulub daifə. Çünki deyir, şübhələr yeriyəndir, yəni şübhələr yeriyir, qəlblər isə zəifdir. Həmçinin İbn Qudamə rahmehullah deyir ki, Sələflər bidət əhli ilə oturub durmağı, onların kitablarına baxmağı və onların sözlərini dinləməyi qadağan edərdilər. Həmçinin alimlərdən İbn Aqil Əl-Həmbəli öz zamanında, yəni onun dövründə Mötəzilə firqəsi yayılmışdı və onların şübhələri yayılmışdı. Və ona nə qədər deyirlər ki, onlarla oturub durma, onlarla söhbət eləmə və o bütün bu nəsihətlərə qulaq asmır və onlarla oturub durmağa davam edirdi və hətta o hala gəlib çıxır ki, İmam Zəhəbi deyir ki, dövrün alimləri ona nəsihət edirdilər. Hətta o hala gəlib çıxır ki, o qədər nəsihət etdilər ki, xeyri olmadı. Hətta axırda dəlilləri təvil etməyə başladı. Beyhəqi İmam Şafi haqqında, Allah ona rəhmət etsin, haqqda məlumat verərək deyir ki, İmam Şafi bidət əhlinə və zındıqlara qarşı şiddətli idi. O, yəni zındıqlar deyildikdə isə dindən zəruri bilinən şeyləri inkar edənlər nəzərdə tutulur. Və həmsinin İmam Qurtubi demişdir, İmam Malik bu ayəni qədərlərə düşmənçilik etməyə və yəni qədəri firqəsinə düşmənçilik etməyə və onlarla oturub durmağa tərk etməyə dəlil hesab edirdi. Allah təala buyurur, Allaha və axirət gününə iman gətirən elə bir cəmaat tapa bilməzsən ki, onlar Allaha və onun elçisinə düşmən olanlarla dostluq etsinlər. İmam Əhməd rahmehullah demişdir, əgər bir kişi bidət əhlinə salam verərsə, demək ki, onu sevir. Və bu qəbildən sələf alimlərinin sözləri çoxdur. Həmçinin alimlərdən bidət əhli barədə sözlərindən Abdullah ibn Mübarək demişdir, Ey Allahım, bidət əhlinin mənə qarşı yaxşılığının keçməsindən və bununla da qəlbimdə onlara qarşı sevgi yaranmasından məni qoru. Və həmçinin Sələflərdən elələri var idi ki, onlar bidət əhlindən bir ayə belə eşitmək istəmirdilər, qulaqlarını tutur və onları uzaqlaşdırardılar və həmçinin deyərdilər ki, mən ondan hətta bir ayə belə eşitmək istəmirəm. Bu barədə İmam Əhməddən də nəql olunmuşdur ki, o deyirdi ki, o şübhəni deyəcək və istədiyi kimi yozacaq və qəlb isə zəifdir və həqiqətən də görürük ki, alimlər ən çox şübhələrdən uzaq duran insanlar idi və İmam Malikin yanına bir nəfər bidət əhli gəlir və onunla danışmaq istəyir. İmam Malik isə ona deyir ki, mənə gəldikdə isə mən dinimdən şək gümanda deyiləm. Əgər sən şək şübhə içindəsənsə, get özün kimi şək şübhə içində olan insanlarla mübahisə et. Burada həmçinin şübhələrdən qorunmaq da iki cürdür. Daha bir mövzu, şübhələrdən qorunmaq iki cürdür. Bu necə olur? Birincisi, şübhələr gəlməmişdən öncə qorunmaq. İkincisi isə artıq insan şübhəyə düşdükdən sonra qorunması. Yəni, bəzi insanların müəyyən şübhələrə bilməməsi, eşitməməsi özü bir nemətdir. Ona görə də biz indi əsas mövzuya qeyd etdiyim, söhbətin əvvəlində qeyd etdiyim qaydalar, artıq qaydalar barədə danışacaq ki,
müasir, xüsusən də dedik ki, söhbətin əvvəlində müasir şübhələrdən qorunmaq üçün hansı qaydalar var? Hansı ki, bu qaydaların faydası odur ki, biz bu şübhələrdən qorunmaq üçün qaydaları bildikdə başqa İslami firqələrin gətirdiyi şübhələr və qeyri-İslami tayfaların və həmçinin başqa dinlərin gətirdiyi şübhələrdən qorunmaq üçün də çox mühüm qaydaları öyrənmiş olacaq. Və bu qaydaları gəlin diqqətlə dinləyək və bu qaydaları yadımızda diqqətlə saxlamağa çalışaq. Birinci qayda bilmək lazımdır ki, hər bir şübhə cavab verilməyi haqq etmir. Elə şübhələr var ki, zahirindən elə onun zahirindən aydın olur ki, yəni bu batildir. Yəni istər elm tələbəsi olsun, yəni ilahiyyatçı olsun, istər də sıravi qardaşlar bunu dərk etməlidirlər. Sıravi müsəlmanlar bunu dərk etməlidirlər. Ona görə də salihlərdən bəziləri deyiblər ki, hər hürən itə cavab verilsəydi, ömrümüz it qovmaqla keçərdi. İkinci qayda isə budur ki, deməli birinci qayda nə oldu? Bilmək lazımdır ki, hər bir şübhəyə cavab verməyə ehtiyac yoxdur. Bəzən həmin şübhə zahirindən də batil olduğu görsənir və elə də təsirli bir şübhə olmur. İkinci qayda, insan şübhə gələn məsələdə yəqin olmalıdır. Yəni, ola bilsin ki, haqq olaraq bildiyi məsələyə qarşı sürülən fikrin hələ iddiadan başqa bir şey olmadığı aydındır və insan bunu bilməlidir. Ya yəqin olmalıdır ki, o əvvəl nəyi bilirdisə, o məsələ haqqdır və bu yəqinlik üzərində olmalıdır. Çünki yeni gələn şey yeni şübhədir və insan məsələni əslə qaytarmalıdır ki, o da yəqinlikdir. Xüsusən də müasir şübhələrdə Allah, Peyğəmbər, mələklər, kitablar, qəzav-ı qədər və s. kimi mövzularda yəqinliyinə kiçik bir xələl gətirən hər şeydən uzaq olmalıdır. Deməli, ikinci qayda da o oldu ki, insan şübhə gələn məsələdə yəqin olmalıdır. Üçüncü qayda, insan şübhəyə tənqidçi bir dərrakə ilə yanaşmalıdır. Tənqidçi şəkildə yanaşmalısın. Yəni, şübhə gəldi və görürsən ki, şübhələr, xüsusən də müasir şübhələr məsələsində məqsəd aydındır. Hansı tayfadan gəldiyinə baxırsan, hansı firqədən və ya hansı dindən adətən İslama qarşı şübhələr görürük ki, bu cür şübhələrə tənqidi cəhətdən yanaşmaq mühümdür və tənqidçi dərrakəsi formalaşmalıdır bir insanda şübhə gəldiyi zaman. Və həmçinin bu cür, əgər inşallah ki, müsəlman bu cür mövqə seçərsə, o, bu metod ilə şübhələr gəlməzdən öncə hazırlıqlı olacaqdır. Bu cür tənqidçi müsəlman dəlilsiz bir sözü qəbul etməz, batil dəlilləri tanıyar, çaşdırıcı şübhələri hiss edər. Gənclərə təsir edən şübhələrin çoxu da nədən qaynaqlanır? Tənqidçi mövqe, tənqidçi bir dərrakənin olmamasından və həmçinin araşdırıcı bir şəxsiyyətin, tənqid edici bir şəxsiyyətin olmadığından qaynaqlandığının şahidi oluruq. Həmçinin sağlam düşüncə formalaşdırmaq, məqbul və rədd olunan dəlilləri tanımaq da şübhələrdən qorunmaq babında çox mühümdür. Yəni, hansısa bir, belə deyək, dəlilləri özünü tanımaq da çox mühümdür. Tənqidçi şəkildə yanaşanda bilirsən ki, bu gətirilən şübhə ümumiyyətlə məqbul şübhədimi, məqbul şübhə deyilmi, insan bunu bilməklə artıq şübhənin fitnəsindən qorunmaqda artıq bu tənqidçi yanaşma ilə özünü Allahın izni ilə qorumuş olur. Deməli, üçüncü qayda nə oldu? Üçüncü qayda tənqidçi bir dərrakə ilə şübhələrə yanaşmaq. Tənqidçi şəkildə şübhələrə yanaşmaq. Yəni, bir növ şübhəni ələ alırsan və başlayırsan o şübhəni tənqid etməyə. Dördüncü qayda əsaslı şəkildə elm öyrənmək. Buna ərəbcə ət-təsil əş-şər'i ət-təsil əş-şər'i deyilir. Yəni, bura İslam əqidəsi, üsul-u fiq, mustalah, hədis terminləri, ərəb dili, Quran elmləri və s. İslami elmləri köklü surətdə tədris edib öyrənmək daxildir. Yəni, müxtəlif İslami elmləri köklü şəkildə öyrənmək daxildir ki, bu da çox mühümdür. Elm əhlinin bu cür elm öyrənməsi, ümumiyyətlə, bir müsəlmanın köklü şəkildə elm öyrənməsi onu möhkəm şəriət qaydalarını əldə etməsinə, hətta şübhəni gətirənin özünün belə yanlış yolda olmasını
ona anlatmaqda, ona səhvini başa salmaqda, şübhəsini bir növ islah etməkdə yardımcı olur və bu cür elmi öyrənməyi köklü şəkildə dini, etiqadi, fikri və s. hər tərəfi öyrənmək köklü şəkildə bunun kimi şübhələrdən qorunmaqda, yəni bunun kimi üstün və əzəmətli demək olar ki, bir qayda yoxdur qaydaların içində. Çünki bu, insanı birbaşa yəqinliyə aparan qaydadır. Və yəqinlik də şübhədən qorunmaq üçün ən əsas amildir. Deməli, dördüncü qayda oldu ki, ət-təsilü şər'i, yəni köklü şəkildə şəriəti, İslamı, elmləri öyrənmək. Beşinci qayda, insan dinin məsdərlərindən, mənbələrindən mötəbər olanları və mötəbər olmayanları bilməlidir. Məsələn, belə deyək, insan hədis kitablarından mötəbər olanları, daha səhih olanları, hansının səhihlikdə daha öndə gəldiyini bilir. Tarix kitablarının hansılarının mötəbərliyinin digərlərindən daha üstün olduğunu bilir. Həmsinin təfsir kitablarının hansının mötəbərlikdə digərlərindən daha üstün olduğu tədrici bilir və beləcə bu hər hansı bir şübhə ilə qarşılaşdıqda bu tədrici mərhələləri bildiyi üçün, şübhələrin hansı məsdərlərdən gəldiyini bildiyi üçün, hansı mənbələrdən gəldiyini bildiyi üçün yenə də artıq hətta batil və uydurma məsdərləri də tanımaqla özünü şübhələrdən qorumuş olur. Bu da 5-ci qaydadır. Və yəni insan məsdərlərdən mötəbər olanı və mötəbər olmayanları bilməsi. 6-cı qayda isə bu barədə bir qədər danışdıq. Təbii ki, şübhələr sahəsində mütəxəssis olmayanların cavablar hazırlamaqdan uzaq olması. Yəni, elə şübhələr var ki, qeyd etdi ki, məsələn, ateistlər, deistlər və başqaları, agnostiklər və s. Elə fəlsəfi və əqli məsələlər var ki, insanı müəyyən, ərəbcə buna şübhətə təciziyyə deyilir, yəni insanı aciz qoyulmaq üçün verilən, çıxarılan şübhələr və yaxud da əsilətü təciziyyə, insanı aciz qoymaq üçün verilən suallar və s. ki, buna mütəxəssis olanların və yaxud da təcrübəsi olanların məşğul olması lazımdır. Lakin bu, o demək deyil ki, sıravi insanlar heç nə eləməsinlər, əllərini qoysunlar və şübhə gəldikdə heç nə eləməsinlər, yox. Əgər sosial şəbəkədə kiminsə qarşısında hər hansı bir, məsələn, şübhə çıxarsa və həmin insan bilir ki, məsələn, təsadüfən, özü araşdırma, bir şərtlə ki, özü girib onların səhifələrini, onların statuslarını, yazılarını, paylaşımlarını paylaşmasın və s. oxumasın, maraqlanmasın. Sadəcə qarşısına çıxdısa, o da hansısa məqalə mi deyək, hansısa video mu deyək, hansısa səs yazısı mı deyək, bunları linkləri hazır varsa əlində, kopyalayır, atır və cavabı göndərir. Bu cür eləmək inşallah ki, faydalıdır. Ən azı həmin şübhə olan yerdə cavabı da qoymuş olur ki, şübhəni atanların qarşısına cavabı qoyur ki, qoy insanlar qoruna bilsinlər və şübhəni görəndə cavabı da görsünlər. Lakin, ümumiyyətlə, mütəxəssis olmayanların cavablar hazırlamaqdan uzaq olması dedikdə, bunun mənası odur ki, onların kitablarını oxumaq, sosial şəbəkələrdəki saytlarına girmək, statusları ilə tanış olmaq, xüsusən də ateistlərin, deistlərin statusları ilə tanış olmaq, yəni görək səhifələrə girirsən, görüm nə yazıblar, bu gün nə yazıblar, maraqlanırsan, görüm nə yazıblar, təzə nə paylaşıblar, olmaz, qətiyyən olmaz. Və ya onların paylaşımlarını paylaşmaq ki, bu lap dəhşətlidir ki, bəzi müsəlmanlar təsəvvür edin, bunu edirlər. Bunların heç biri icazəli deyil. Bir daha deyirəm, ola bilsin fikriniz ayındır. Onların kitablarını oxumaq, sıravi insanlardan söhbət gedir. Ateistlərin, deistlərin, agnostiklərin, quranilərin və s. Onların kitablarını oxumaq, sosial şəbəkələrdəki saytlarına girmək, statusları ilə tanış olmaq ki, görün bugün nə yazıblar, təzə nə yazıblar, köhnə nə yazıblar və həmçinin onların paylaşımlarını paylaşmaq. Bu dörd şey heç biri icazəli deyil. İstər onların fikirləri ilə tanışmaq məqsədilə olsun, tanış olmaq, istər də vaxt keçirmək məqsədilə olsun ki, bunların heç biri icazəli deyildir. Çünki şübhələr insana yeriyəndir, qəlblər isə zəifdir, necə ki, İmam Zəhəbi Rahiməhullah demişdir. 7-ci qayda,
7-ci qayda isə şübhələrə rəddiyələr kitablarını oxumaq. Varsa şübhələrə cavab olan məqalələri, yoxdursa video dərsləri dinləmək. Bu da çox bu daha çox ilahiyyatçılarla, elm tələbələrinə aid olsa da, digər bacaranlar üçün də faydalı ola bilər. Amma bunun da şərtləri var. Bunun da 3 şərti var. Birinci şərt odur ki, bu şübhələr artıq qeyd etdiyi bu şərti öncə danışanda ki, bu şübhələr cəmiyyətdə yayılmış şübhələr olmalı. Yəni sənin maraqlandığın üstürəm, sənin maraqlandığın şübhələr ensiklopediyanı oxuyursansa və yaxud da məqalə və yaxud da video, səs yazı və s. bu şübhələr cəmiyyətdə yayılmış məşhur şübhələr olmalıdır. Birinci şərtdir. Yayılmamış bir şübhə ilə isə tanış olmağa ehtiyac yoxdur. Həmçinin ikinci şərt, oxunan kitablar elə olmalıdır ki, qısa, konkret, fikri dağıtmayan cavablar versin. Çünki bu mövzuda bir çox kitablar geniş izahla verilsə də, bu cür kitablar adətən sıravilər üçün deyil, mütəxəssislər üçün nəzərdə tutulmuşdur. Üçüncü şərt isə cavablar dəqiq olmalıdır, möhkəm, məqbul dəlillərə əsasən olmalıdır. 8-ci qaydaya keçək. 8-ci qayda isə məsələlərə yanaşdıqda, şübhələrdən qorunmaq üçün 8-ci qayda, məsələlərə yanaşdıqda məsələlərə Allahın muradı, Allahın istəyi çərçivəsində sıralamaq, bu çərçivədən baxmaq. Məsələn, birinci, Allaha iman və onun dininə tabi olmaq hər şeydən üstün gəlir. Sonra ikinci, maddi və elmi inkişaf, üçüncü, əxlaqi dəyərlər, dördüncü, heç nədən asılı olmayan şəxsi azadlıq. Təsəvvür edin, 4 dənə məsələ var sənin qarşında. Bunlardan hansını önə çəkməlisən? 4 məsələ. Birincisi, Allaha iman və onun dininə tabi olmaq. Bu hər şeydən üstündür, bu mövzu. İndi bunu izah edəcəm, bu nəyə görə deyirəm, izah aydın olacaq inşallah. İkinci, maddi və elmi inkişaf. Üçüncü, əxlaqi dəyərlər. Dördüncü isə heç nədən asılı olmayan, yəni şəxsi azadlıq məsələsi. İndi bunun izahı nədir? Yəni, məsələləri o zaman ki, bu məsələlərin əhəmiyyətinə görə sıralanma ardıcılığı pozulur. Bu müsəlman birincinin yerinə ikincini qoyarsa, onda düzgün hər tərəfli yanaşa bilməyəcək. İkinci məsələ ona hər şeydən üstün meyar olarsa, məsələn, biz dedik ki, ən birinci nədir? Məsələn, söhbət edirik müsəlmanla, bir müsəlman şübhələrə qulaq asır. Məsələn, Allah Taala Allaha iman, dedik ki, Allaha iman və onun dininə tabiçilik. Bu ən üstün məsələdir. Lakin burada qarşı tərəfdə başqa bir mövzu var. Maddi və elmi inkişaf. Bəziləri gətirir ki, filan kəslər inkişaf ediblər, irəri gediblər, tərəqqi ediblər və s. və s. Və görürsən, bəzi müsəlmanlar müsəlmanların geri inkişafda geri qalması şübhəsi ilə çaşırlar. Halbuki, məsələn, əgər onlar Quran-ı Kərimə diqqətlə yanaşsalar, görərlər ki, Allah Taala Quran-ı Kərimdə, yəni məsələyə Allahın muradı, Allahın istəyi çərçivəsində yanaşsalar, görəcəklər ki, Quran-ı Kərimdə bəzi peyğəmbərlərin qövmlərinin yüksək inkişafa çatdıqlarına işarə var. Yəni, bəziləri dağlarda mağaraları oyurdular, çox hündür, cüssəli, qüvvətli insanlar idi. Hətta mağaralarda evlər oyurdular. Heykəl taraşdıqda çox yüksək bir səviyyəyə gəlmişdilər. Çox yüksək bir inkişaf mərhələsinə çatsalar da, Allah Taala nə edir? Allahın muradı nədir burada? Lakin Allah onların Allaha inkar etmələri və Allaha küfr etmələrinə qarşılıq olaraq, Allah bu maddi inkişafı onların bu cür böyük küfrlərinin yanında həqiqi uğur və həqiqi nicat hesab etmir. Aydındır? Yəni, onlar bu qədər inkişaf eləmələrinə baxmayaraq, bu inkişafları onları zəlalətə aparır, Allaha inkara aparırsa, artıq bu texniki inkişafı bizə hüccət gətirmək doğru deyil. Çünki Allahın muradı bu deyil. Allah özü də Quran-ı Kərimdə, söhbət müsəlmanlardan gedir ki, müsəlmanlar bu məsələni başa düşmürlər. Allah Taala bizə Quran-ı Kərimdə o yüksək dağları oyub, mağaraları oyub, evlər düzəldənləri misal çəkir və onların bu əməllərini uğur hesab etmir. Əksinə, onların küfürlərini, onların bədbəxtçiliyi hesab edərək bizə təqdim edir. Deməli, məsələyə Allahın muradı çərçivəsindən yanaşmalıyıq. Və məsələlər qoyulanda Allaha iman etmək hər şeydən üstündür. Dini qorumaq hər şeydən üstündür. Bu çərçivədən baxılmalı. Sonra isə digər məsələlər gəlir. Maddi, texniki inkişaf, sonra əxlaqi məsələlər, sonra digər mövzular, azadlıq
yəni heç nəyə bağlı olmayan azadlıq məsələləri və s. Bu da çox mühüm bir məsələdir ki, bir çox müsəlmanlar görürsən ki, bu məsələdə səhlənkarlıq eləyərək şübhələrə qapı açırlar. 9-cu qayda isə bəzən istər ailə daxili olsun, istər kollektiv iş yerində müxtəlif faydalı kitablar oxumaq və müzakirələr aparmaq ki, bu da şübhələrdən qorunmaq üçün faydalıdır. O baxımdan ki, müxtəlif məsələlər çıxdıqda müzakirə olunur, elm əhlindən soruşulur və ilahiyyatçılardan soruşulur, din xadimlərindən soruşulur və şübhələr elə anındaca elə müsəlmanların öz arasında həmin şübhələr aradan qaldırılır. İndi isə 10-cu qayda və sonuncu 9-cu qaydaya keçək. 10-cu qayda isə Allaha dua etmək və Allahdan kömək istəmək şübhələrdən qorunmaq üçün. Şübhələrdə bir insan şübhələr qabında bir çox insanların yolunu azdıqlarını görərək bundan ibrət almalı və daim Allahdan yardım istəməlidir. Necə ki, biz görürük ki, hətta peyğəmbərlər belə Allahdan qorunmalarını istəyirlər şübhələrdən, yollarını azmaqdan. Görürük ki, İbrahim peyğəmbər nə deyir? İbrahim əleyhissalam buyurur ki, وَجْنُبْنِي وَبَنِيَّ أَنْ نَعْبُدَ الْأَصْنَامِ Deyir ki, Rəbbim məni və oğullarımı bütlərə tapmaqdan uzaqlaşdır. Təsəvvür edin, peyğəmbər dua edir ki, bizi uzaq elə bu yoldan, bu bütpərəstlərin yolundan uzaq elə. Allaha dua edir. Nə ehtiyac var idi? Allahdan vəhiy gəlirdi, dua etməzdi. Xeyr, o bilir ki, sabitlik və sabit qədəm olmaq Allahın izni ilə olur və buna Allah müvəffəq edir. Ona görə insan daim Allahdan dua və səbirlə Allahdan dua etməlidir ki, Allah onu şübhələrdən qorusun. Çünki həmçinin alimlər insanların azmaları səbəblərindən biri də insanların Allahdan sabitlik istəməmələrini gətirirlər. Ki, yəni insan Allahdan sabitlik istəmir, o da onun azmağına səbəb olur. Və bu 10 qayda ilə şübhələr gəlməmişdən öncə şübhələrdən qorunmağı qeyd etdik. Qısa olaraq da şübhələr gəldikdən sonra nə etməliyik? Onu da qısa olaraq toxunaq. Çünki əsas şübhələr gəlməmişdən öncə qorunmaqdır. Şübhələr gəldikdən sonra isə məsələ konkret daha yəni konkretdir. Məsələn, insana bir şübhə gəldikdən sonra əgər şübhə gələrsə insan bilənlərdən soruşmalı, şübhəyə tənqidi yanaşmalı həmçinin. Burada da var. Şübhə gələndən gəlməmişdən öncə, şübhə gələndən sonra yenə də şübhəyə tənqidi yanaşmaq. Həmçinin dəlillərin doğru olub-olmadığına fikir verməli. Yəni, səhih deyilsə, artıq o şübhə mötəbər deyilsə, söhbət edilmir. Əgər mötəbər şübhə varsa, o zaman rədd verilir və yanlış anlaşılma ortadan qaldırılır. Və həmçinin əgər hazır cavablar varsa, o cavabları axtarıb tapmalı. Cavabını bilmədiyi şübhə gördükdə isə tələsməli deyil və bilməlidir ki, o həmin anda şübhənin cavabını bilməsə də həmin şübhənin cavabı var. Sadəcə indiki durumda o bilmir. Həmçinin insan vəsvəsə ilə şübhəni də ayırd etməlidir ki, bunu da toxunaq və yekunlaşdıraq. Yəni, insan deməli, vəsvəsə ilə şübhə fərqli şeylərdir. Bir-birinə yaxın mənalı olsa da, deməli, fərq budur deməli. Şübhəyə cavab verilir, vəsvəsə isə tərk olunmalıdır. Baxın, şübhəyə cavab verilir, vəsvəsə isə insana gələn bir xəyal kimidir. O tərk olunmalıdır sadəcə. Və həmçinin vəsvəsə daha çox ibadət vaxtı gəlir. Diqqət edin, vəsvəsə daha çox ibadət vaxtı gəlir. Şübhə isə insanın qarşılaşdığı məhdud bir fikirdir. Şübhə çox zaman alıntı olur. Yəni, sənin içində olmayan bir şeydir, qıraqdan gəlir. Vəsvəsə isə insanın içindən gəlir, xəyal kimi bir şey olur. Və deməli, insan vəsvəsəni dəf etməyə çalışmalısan, qovmalısan, yəni yəqinliklə həll edirsən. Şübhəni də həmçinin yəqinliklə həll etsən də, ona cavabla da, cavab verməklə də yəqinlik daha çox hasil olur. Xülasə, insan bu qaydaları bildikdən sonra insanın şübhələrdən qorunması Allahın izni ilə asanlaşır və Allahdan istəyirəm ki, bizi azdırıcı fitnələrdən qorusun. Allah Subhanahu taala bizim qəlblərimizi dini üzərində sabit etsin. Allahdan istəyirəm ki, bizi eşidib sözlərin doğrusuna tabi olanlardan etsin. Və sallallahu ala nəbiyyina Muhammed və ala alihi və sahbihi əcməin.